Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 5 sotda inşa olunub, 2 mərtəbə 6 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur, sənəd torpağın çıxarışıdır. Yerləşmə yeri Zabrat Məşdağa yoludur. Şəxsi özünə tikilmiş evdir. Avtoservisə yaxın məsafədədir. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Həyətdə ağac və güllər də əkilibdir. Evin dörd bir tərəfinə də keçid mümkündür. Həyətdə manqalnisi, yay mətbəxi, sanitar qovşağı və 2 dənə də besetkası var. Yerləşmə yeri də qeyd etdiyim kimi Məşdağa Buzovna yoludur. Zabrat Məşdağa yoludur, üzr sayın. Və həyət üçün sanitar qovşağı da var. Ətrafda tam yaşayışdır. Daxil olan evə tavan hündürlüyü 3,20-dir. Polu parketdir. Qapılar da hamısı yığılma qapıdır. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Solda bir yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə. Və girişdə sağ tərəfdə isə qonaq otağı. 5-in 8-i inşa olunub qonaq otağı. Evin yerləşmə yerini yenidən qeyd edim. Zabrat Məşdağa yoludur. Avtoservisə yaxın məsafədədir. 5 sotda 2 mərtəbə 6 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Şəxsi tikilidir. Sənəd torpağın çıxarışıdır. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizdən sağda bir otaq, ikinci yataq otağı. Bu qapıdan da eyvana çıxış var. Üçüncü otaq. Və dördüncü otaq. Ev 5 sotdan inşa olunub, 2 mərtəbə 6 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Şəxsi özünə tikilmiş evdir. Zabrat Məşdağa yolunda yerləşir. Qiymət 245 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.